Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Ukrayna Silahlı Qüvvələri müharibə başlayandan bəri Rusiya Silahlı Qüvvələrinin 35.750 hərbiçisini zərərsizləşdirdi. Yeni xəbər xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının məlumatında bildirilib. Qeyd olunub ki, bundan əlavə Rusiya Silahlı Qüvvələrinin digər döyüş itkiləri 1577 tank, 3736 zirehli maşın, 796 artilleriya sistemi, 246 reaktiv yardım ateşi sistemi, 105 hava hücumundan müdafiə sistemi, 117 təyyarə, 186 helikopter, 645 operativ taktiki PUA, 143 qanadlı raket, 14 gəmi qayıq, 2610 avtomobil və avtosan, 61 xüsusi texnikadan ibarətdir. Həmin saat proqramında növbəti dəfə biabırçılıq yaşanıb. Verilişin qonağı Mehriban Qəmbərova adlı müğənni olub. Aparıcı Zar Kamal ona kartına 25.000 manatı kim vurub?